Son zamanlarda videonun sənayəsi pulsuz şirkətlərə görə getdikcə -get aşağı düşür. 90-ların başına qayıdaq. İnsanlar çox vaxt ehtimalı qazancları ola biləcəyini bildiyi halda sırf ösəbəslər uğrunda bu işə girişirlər. Hələ ki milyardlıq də firmalar və minlərlə işçisi olan ordu bənzər komandalar yoxdur. İtirəcəkləri tək şey zaman olduğu üçün yeni tip oyunlar yaradır. Daha əvvəl görülməmiş insanlar sevəcəklərini bilmədikləri yeni mexaniklər əlavə edirlər. Günümüzə qayıtsaq, oyun, eyni oyunun Himalayada keçəni, eyni oyunun Amerikada keçəni, eyni oyunun gələcəyə keçəni, eyni oyunun İsladan əvvəl keçəni, eyni oyunun eyni oyunu. Çin qərbə tərəf isə bu oyunların hamısının Far Cry 3-dən çox daha pis olmasıdır. Təkcə üsluna qrafik qoymaqla alınmır bu iş. Burda Ubisoftdan nümunə verdim, bir də başqasına baxaq. Futbol oyunu, eyni futbol oyunu, eyni futbol oyunu amma komandalar daha güclü. Yenə eyni oyun, amma adı fərqli. EA 10 ildir ki, eyni oyunu satır. Çox insan FIFA-nı karyera moduna görə sevir. E, təbii ki, EA-yı insanlar Ultimate Team kələsə eləməzlər əvvəl. Mən də 3-4 dəfə FIFA karyerası yoxlamışam. Əvvəl e, vaxtın bu nədir? Hər şey çox sadədir. Tək etlədiyimiz şey mata çıxmaqdır. E, mən niyə karyera modu oynayım? İçə bir FIFA-da pes kimi o qədər yaxşı və dəttallı karyera modu görməmişəm. Oyunda futbolçu olaraq başlayırsınız. Əgər e, futbol oynayır, oynayıb pul qazanır. FIFA-larda pulu xəzəliyə biləcəyin heç bir yer yoxdur. FC 24-də buna bir az əl gəlizdirurlar. Ancaq otağınızda mebel zəd ala bilirsiz. Bir də PES onusa baxaq. Ən sadəsindən özünüzlə ayıq qaba ala bilirsiz. Hətta bir maçıda üstün performans göstərsəniz, firmalar sizə özəl kramponlar göndərir. Bu itemlər performansınıza təsir edir. Oyun içində personajınızın nə fokuslu olacağını və bacarıqlarını tənzimləyə bilirsiz. Pul qazandıqca məşqlərimizi inkişaf elətdirir və beləcə bacarıqlarımızı da artar. Ondan başqa bir neçə detal daha var. Hə, indi bunlar sənə danışdım. Çünki bunların heç biri PES 21-də yoxdur. Niyə? Çünki Konami artıq bunlara pul xərcləmək istəmir. Əgünümüzdə e, nəyidir bəs? Günümüzdə artıq PES yoxdur. Həm mobil PES-in, həm də eFootball Ultimate Team-in yaxşı pul qazandırdığını görüb eFootball adında free-to-play oyun çıxartdı. Pisintim həm adını, həm də hörmətini öldürdü. Niyə? Çünki bu daha çox bulqazandırırdı. Günümüzdə single player oyunlarının ölmə səbəbi də budur. Offline oyunlar əsas pulu çıxdığı ilk 1-2 ləhrinə il qazandırır. Online oyunlar isə əgər tutsa bir şirkəti illərlə ayaqda tuta bilər. Call of Duty oyunlarına görə bu gündə də MV1-lə nə isə MV2-nə yolu verdilər. Sıra gəldi çıxdı MV3-ə altını qoydular. Son illərdən psixoloqcdi oyun oldu aldə tutula bilən belə hekayəsi belə yoxdur. Macrovu bundan-buna çevirdilər. Adamın bütün ağırlığını yetirdilər. Amma bir də statistikalara baxsaq görərik ki, Modern Warfare 3 ən çox satan Call of Duty oyunlarından biri oldu. İnsanlar EA-ya söyrür. EA Yazəldən bəri multiplayer oyun cihazı məməli olub. İlk basıf Yıld oyununda belə hekayə modu yox idi. E, bu arada onlayn şuter oyun oynamaq istəyirsinizsə gedin Basıf Yıld oyunun. Bu nədir sənallar? Bu nə niseriozlu şeylərdir? Oyunun ortasına snap-tok gəlib sizi vurur. Yuxularımdan belə daha qüsurludur. Battlefield 5-də 40dan personaj vardı ya, oyunu yerdən yerə vurdular. Amma Masra Krafttickə gələndə isə deyilər kontent çəkilli idi. Bu sadəcə oyunçulardan pul qaparmağın fərqli bir yoludı. EA-ni daha da vurğulamağımın səbəbi EA-nin qurucusu olan Trip Hawkins oyunları sənət əsəri olduğunu deyirdi. Şirkətin adı da elə buradan gəlir. İndi isə EA pul qaç siyasetinə görə ən çox nifrət edilən şirkətlərdəndir amma onlayn oyunlar da bəcəlmir. Oflayn oyunlarda da oyunçuları gincəleyib pul qazanmalıq deyərək oyunlara mikroödəmələr əlavə edədilər. Bu da mobil onizi birlikindən gələn bir şeydir. Əsas olaraq Gameloftun Asphalt oyunları ilə bazarı saldığı bu zəhər ən çox free to play oyunlarda gördüyünüz bir şeydir. Gameloft da qədə pul göz idi ki, oyuna pul basmadan oynaya bilmirdis. Hətta bir oyunçu oyundakı bütün maşınları açmaq üçün tam 6 il oynamalı olduğunu hesablayır. Farzon PUBG, Fortnite, Valorant kimi oyunlarda ikidən də rəngli pikselə verilən məbləğ bəzi triple oyunların qazandırdığından daha çoxdur. CS:GO-ni niyə demədin deyə soruşsaq, orada aldığınız hər şeyin manti bir dəyəri var. Təbii ki, oranın da qaranlıq bir tərəfi mövcuddur. Valve illərdir açılan case-lərdən milyonlarla dollar pul qazandırır. Offline oyunlara qayıdaq. İş o aytdığı çatır ki, oyun içini fast travel pul ilə satılır. Adamlar pul verib aldığın oyunu istədiyin kimi oynamaq üçün səndən bir daha pul istəyir. Görəsən gələcəkdə daha neler çıxardacaqlar. Günümüzdə isə mikroödəmələr artıq qumara çevrilib. İnsanlar qutunun içindəki nadir əşyanı çıxarmaq üçün böyük pullar xərcləyirlər. Hətta buna görəcəyisə Fransa da qadağa qoyulub. PUBG kimi oyunlarda sırf rəngli bir skin olacaq deyə sərvət qoyanlar var. Bu mikroödəmələrin ayrı bir səviyyəsi də peyvrin oyunlarıdır. Belə oyunları biləyinizlə deyil, kartınızla oynayırsınız. Pullin layıqını sakitləşdirmək cəhdlərinə görə P2V oyunlar bazarda yer alır. Yaxın ərzədə bunu çox böyük bir nümunəsini gördük. Firmanın bir oyunundan başqa cür pul qazanma yolu isə DLC-lər idi. İlk başlarda bu DLC-lər oyunu çeşidləndirməyə kömək edirdi. İndi də oyunun usulbucaqsız dünyasını genişləndirən DLC-lər görsək də, çox vaxt DLC-lər 1-2 dənə boş skin yığınından və boş kontentdən ibarət olur. Və təbii ki, bu da səviyyə atlayaraq live servis oyunlarına çevrildi. Oyunun çıxdıqdan sonra daima olaraq pul ilə satılan sezonluq günüzəlləmələrdən ibarət olmasını live servis deyilir. Məqsəd oyun satdıqdan sonra hələ də oyuna kontent sataraq illərlə oyunun çörəyini yeməkdir. Bu live servisişi o qədər dərin bataqlıqdır ki, Sony belə bu işə girib yerdən Vuruldu. ne kadar batan life service oyunu gördük Artıq şirkətlər o qədər təmbəlləşiblər ki, yeni bir şeylər belə düzəltmirlər. Hə, remastered və remake-lərdən danışıram. İndi bunu bütün oyunlara aid etmək olmaz. Buna çox uğurlu nümunələrini də gördük. Resident Evil 2 Remake, Black Mesa, Mafia 1 Definitive Edition, Modern Warfare Remaster kimi oyunları göstərmək olar. Remasters və remake-in əsas məntiqi çox sevilən köhnə bir oyunu günümüz texnologiyası ilə yenidən hazırlamaqdır. Bəzi şirkətlər isə bunu çox sevilən köhnə bir oyunu günümüz oyunçularına soxmaq kimi başa düşür. Bu mövzuda ən böyük zərbəni Rockstar-dan yediksən, Allah bu nə də axı. İndi də beləli oyunu yenidən portlayıb soxuştururlar. Güya remeyə gedə bilməzlərdi ki, hələ son indemirəm. Bax bunlar nə daxil? 6 il ərzində oyunların qrafikaları nə dərəcədə təkamül edib ki, sən bu oyunları remaster düzəldirsən ya da düzəldəcəyin şey maksimum nə ola bilər ki? Düzəltiləcək şey də gördüyünsüz. Personajları gözəllik mərkəzinə göndərir, remasterdadakı ilə soxurlar. Kapitalizmin nəticəsi bu günlərdə oyun sektorunu qurtaranlar ya təsir işlərdi ya da indi oyunlar. Cəsur işlər deyəndə nəyi nəzərdə tuturam? Məsələn, Buldurs Gate 3. Bu oyun başı başına bir şahərsər və sənət əsəridir. Burdakı cəsurluq isə bu böylükdə bir oyun düzəldib, hamıya xitab etməyəcək sıra əsaslı döyüş sistemi qoymalarıdır. Sərf buna görə oyun nişləndi. Adamlar bəzi firmalar kimi yola vermək istənsə, oyunun RPG elementlərini maksimum səviyyədə düzəltdilər. Bəzi RPG oyunları kimi kit oyunlanışdan fərqli bir yol seçdilər və bunun nəticəsində də Buldurs Gate 3 Game of Year aldı. Günümüz oyun sektorunda şənləndirən bir digər faktorda indie oyunlardır. Son zamanlarda oyun bazarında o qədər yaxşı indi oyunlar görürük ki, triple A oyunlar qalıb bir kənarda, indi oyunlar ilin oyunu mükafatına namizdə dolmağa başlayıb. Bəlkə belə gəlsə, firmalar əsas şeyin pul yox, yaradıcılıq olduğunu başa düşər ki, bəzi firmalar bunu dəyişdirmək üçün kiçik indi yetərli oyunlar düzəltməyə başlayıb. Artıq onu da qoymurlar, 2-3 nəfər yığışı bir şeylər düzəlsin. Ümid edirəm gələcəkdə böyük firmalar bu kimi əhşəyliklərini bir kənara qoyub daha böyük və dayanı aradıcı oyunlar düzəltməyə fokuslanarlar.